Bismillahirrahmanirrahim. Hörmətli müsəlmanlar, hər birinizi Allahın salamı ilə salamlayıram. Əssalamu aleykum və rəhmətullah. Tələbələrimizdən biri Quran-ı Kərim oxuyarkən Quran-ı Kərimdə baş verən mətbə xətasını bizlərə video olaraq çəkib göndərib və bizdən xahiş etdi ki, biz bu haqda bir video paylaşaq ki, insanlar məlumatlansın. Bilirsiniz ki, Quran-ı Kərim Allahın kitabıdır. Uca Allah buyurur ki, İnna nahnu nazzalna zikra və inna lehu lehafizun. Biz bu Quran-ı Kərimi indirdik və biz də onu qoruyub saxlayacağıq. Deməli, Nurlar nəşriyyatının 11 min tirajla buraxdığı və Azərbaycanda olan meçidlərə, xüsusən də Bakıda olan meçidlərdə paylanılmış Quran-ı Kərimində Müminun surəsi 96-cı ayətdə bir mətbə xətası baş verib. Uca Allah buyurur: "İdfa billəti hiyə əhsənus seyyiə." İdfa billəti hiyə əhsənus seyyiə. Əhsənu sözünün üzərində, deməli hə hərfində bir nöqtə var üzərində. Bu xa kimi oxunur ərəb dilində. Yəni əhsən, əhsən kimi yazılıb. Və sözsüz ki, bu düzgün deyil və məna pozulur, məna dəyişir. Ona görə diqqətli olmağınızı istəyirik. Kimdə bu kitab varsa, bu yerə çatdıqda əhsənu yox, əhsənu oxusun. Əhsənu. Əhsənu seyyiə oxusun. Və ya hər hansı bir o markerlə, ağ olan, rəngdə olan markerlə o nöqtəni pozsun, silsin. Heç bir problem yoxdur. Çünki bu bir mətbə xətasıdır. Hər bir halda diqqətli olaq. Bir daha təkrar edirəm. Deməli, Müminun surəsi 96-cı ayət. İdfa billəti hiyə əhsənus seyyiə. Orada isə əhsənus seyyiə yazılıb. Yəni, həni yerinə xa hərfi yazılmaqdadır. Diqqətli olaq.